gözyaşı. Beşilliyi həsrət. Beşilli ki artık aramızda yoxdur. Atasız qalan övlad. Mənim elə bir atamdan hər şey getdi. Unudulmayan xatirələr. Evdə elə halı pisləşdi, indiyə nə qədər yadımdadır. Və hələ də qanıyan yara. Söhbət mərhum sənətkar, xalq artisti Yaşar Nuridən gedir. Noyabrın 22-si 5 illik olacaq da, həyatda yoxdur. Amma bugün yoxdur, elə məclisə girirəm, elə danışırlar ki, elə belə bir papa var. Sənətkar dünyasını dəyişsə də, qızı Ülkər bu ölümlə hələ də barışa bilmir. Rəhmətə gedən gündən bugünə qədər o içimdəki o sıxıntıdır. Bəzi oturum, o darıxıram, ağlayıram. Mən niyə darıxıram? Elə bilərində kimin üçün darıxıram? Heç kim üçün mən darıxmıram. Yəni, bu hamı bilsin, mən atamdan başqa bu həyatda heç kəs üçün darıxmıram. Sən hala benim için küçük bir kız çocuğu. Ellerimden alıp gitme o güneş kokunu. Aktyor gedişi ilə sanki zamanı dondurdu. Atam sağ ikən həyatım tam başqa tərəfdən yaşırdım. Amma atam indi məsələn yoxdur da, mən həyatı doğrudan imtihan kimi yaşadım. Onun ölümü kimin əsl dost, kiminsə yalançı olduğunu üzə çıxartdı. Ətrafımdakı insanları da tanıdım, qohumlarımı da tanıdım. Hər kəsi bir-bir ələkdən keçirdim, tanıdım. İnsan uman yerdən küsər, hardan ki mən umuram, o yerlərdən səs olmayanda artıq insana pis təsir eləyir. Hörmət, diqqət və qayğı da sanki sənətkarla birgə torpağa qarışdı. Deməli, atamın varlığı hər şey örtürmüş də. Deməli, yoxlu. O elə bil insan birdən belə çaşar qalar. Mən də elə qalmışdım. Ülkər atasını xatırladıqca qəhərlənir. Mən ümumiyyətlə düşünürəm ki, mənim atam sağ olsaydı, mənim həyatım ümumiyyətlə başqa cür olardı. Hər mənada. Atasız qalan övlad göz yaşlarına hakim ola bilmir. Bu efir reklamı deyil, bu hissdir. İnsan var reklam üçün eləyir mi? Amma nə bilim, bu hissdir. Mən nə bilim, bir övladın atasına qarşı olan hissidir. Mərhumun bu həyatda bircə arzusu olub. O da ki... Yaşar Nurinin ən böyük arzusu hələ qızların xoşbaxt görməkdir. Nuri bu dünyadan Ülkəri gəlin köçürməmiş gedib. Bir övladına ailə qurmaq qismət olsa da, Ülkər atasının arzusunu gözündə qoyub. Mənim ailə də qursam, yəni övladım da olsa, mən yəni bu elə bir hissi ki, valideyn hissi də, iki qanaddır da, qanadın biri var, biri yoxdur. İndi Ülkərin dərd ortağı, ürək sirdaşı, qara torpaq və buz kimi məzardaşıdır. Həftədə bir dəfə qəbr üstə gəyirəm, yəni onsuz mümkündür. Getməsəm elə bilirəm ki, artıq narahat oluram. Milyonları gülüşə qərq edən sənətkarın ömrünün son günlərini qızının dilindən eşidin. Getdik xəstəxanaya, dedik, güldük. Hələ də indiyənə qədər yadımdadır. Mamam tutdu, qucaqladı onu ki, düzünlə də məni sevirsən, yoxsa yox. 34 ildə heç olmasa bir dəfə dinən ki, məni sevirsən. Yavaş-yavaş belə qayıtdı ki, sən mən hər yanda bir abur eləmsən. Hə, sevirəm, əl çək məndən. Yəni, ilk dəfə, birinci dəfə orada o sözü mamaya dedi. Bugün əvəz olunmaz aktyorun ölümündən düz 5 il ötür. 5 ilin həsrəti, kədəri və boşluğu unudulmur ki, unudulmur. O qədər gözəl həyata malik yaşamışam ki, yəni bu 5 ildə ancaq bir havada gəzirəm də. İndi biraz özümə gəlmişəm, özümü toparlamışam. Bu dünyadan nur üzlü bir sənətkar köçdü. Gedişi ilə adını əbədi yaşadan, boşluğu dolmayan aktyor. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan,
bu dünyadan arif ol, naçan gitmen bu dünyadan, bu dünyadan. Səhnəmizin həmişə yaşar yaşarı. Allah sənə rəhmət eləsin.